Keçək sağlamalıq bölümünə. Sağlamalıq bölümündə biz süni mayalanmadan danışacağıq. Bir az da bunu mən söyləsəm, daha doğrusu belə söylər ki, klonlaşma. Bu barədə bizim bir neçə qonağımız olacaq. Bu barədə danışacağıq. Qonaqlarımızı mən vaxt itirmədən dəvət etmək istəyirəm. Mama ginekoloq çoxlarımızın tanıdığı bizim dostumuz Gülnar Cəfərova, biologiya müəlliməsi Reyhan Xəlilova və psixoloq İlahə Güləhmədovanı dəvət edirəm. Buyurun. Elə bu arada onu da söyləyim ki, bizim əməkdaşların söylədiyinə görə biz İlahiyyatçımızla da telefon bağlantısı eləyəcək, dində görəsən buna necə baxılır, bu barədə ətraflı danışacaq. Xoş gördük, vaxtınız xeyir. Alaq sizi. Sağ ol. Divanda eləşin. Sizdə mikrofon var, buyurun. Bu da sizin. Xoş gördük hər birinizi. Bir daha tamaşaçılarımıza mən söyləyim ki, biz sağlam olaq bölümdə bir balaca ehtiyatlı olarsınız. Sağlam olaq bölümdə süni mayalanmadan danışacaq. Bununla bağlı hər hansı bir fikriniz varsa, bizə qoşula bilərsiniz. İlk sualım olacaq Reyhan xanıma. Reyhan xanım, klonlaşdırma nədir? Bax, dünya ilə bağlı, ölkəmizlə bağlı, son dövrlərdə vüsət alan, bax, bu klonlaşma ilə bağlı bizə məlumat verəsiniz. Mikrofonu açaq, yuxarıya doğru. Aha, açıqdır, buyurun. Deməli, klonlaşdırma nədir? Aha. Klonlaşdırma dedikdə, hansısa bir canlının, belə deyək, bir neçə nüsxəsinin yaradılması başa düşülür. Aha. İndi əgər söhbət klonlaşdırmada burada insan cəmiyyəti üçün gedirsə, biz insanların klonlaşdırmasından danışırıq. İnsanların klonlaşdırılması əsasən 3 cür aparılırdı. Aha. İndi hazırda klonlaşdırmaya icazə verilməyib. Bu haqda da sonra deyəcəm. Aha, bu klonlaşdırmalardan biri cinsi yolladı. Digərləri isə, indi izah edəcəm, əsasən qeyri-cinsi yolladı. Nisbətən asan hesab olunan klonlaşdırma üsulu hansıdır? Yumurta hüceyrə mayalanır, spermatozoidla normal qaydada. Aha. Bizdən asılı olmadan, biz bura müdaxilə etmirik, mayalanır. Anadan 23 xromosom, atadan 23 xromosom gəlir. Aha. Zigotda, yəni mayalanmış yumurta hüceyrəyə zigot deyirlər. Aha. Zigotda 2 xromosom dəsti bərpa olunur. Buna Aha. deyirlər diploid xromosom dəsti. Zigot başlayır bölünməyə. Əvvəlcə bir dəfə uzununa, buradan əmələ gəlir 2 hüceyrə. Ona blastomer deyirlər. Yenə bir də uzununa, Aha. əmələ gəlir 4 dənə hüceyrə. Yenə bölünsə 8 dənə və s. Burada klonlaşdırmayı necə aparırlar? Tutaq ki, biz istəyirik bir adamın 2 klonunu yaradaq. Tutaq ki, istəyirik 4 klonunu yaradaq. Aha. Elə ki, bölündü, 4 dənə blastomer əmələ gəldi, onları süni şəkildə bir-birindən aralayırlar. Blastomerlər Aha. bir yerdə bütöv olarsa, oradan bir orqanizm əmələ gələcək. Əgər onları blastomerləri süni şəkildə araladıqsa, məsələn, 4 yerə araladıq, 4 blastomer idi, 4-ünü də araladıq. 4 dənə, 4 nəfər eyni insan əmələ gəlir. Onların genotipi tam eyni olur. Aha. Eyni yumurtanın mayalanmasından olduğunu, xromosom dəstləri eyni sayda, eyni xromosomlar olur. Onlar eyni cinsdən olurlar. Ya 4-ü də qız, ya 4-ü də oğlan olur. Aha. Və bir-birinə heyrət ediləcək dərəcədə oxşar olurlar. Bu klonlamanın bir üsulu. Klonlamanın ikinci üsulu hansıdır? Klonlamanın ikinci üsulunda artıq bizə sifariş edilir ki, məsələn, kiminsə klonu hazırlansın. Məsələn, Əhmədin, Məmmədin klonu Aha. hazırlansın. Bu klonu necə alın? Klon filmi yadıma düşdü. O serial yadıma düşdü. Klon serialı. Amma maraqlı serial idi. Maraqlı da olsa, amma sonuc olaraq orada hər şey bir-birə verilir. Yəni, Allahın işinə qarışmaq olmaz. Olmaz. Bəli. Qarışır da, sonda nə olur? Bəli, bəli, bəli. Allahın işinə qarışmaq olmaz, düz deyirsiniz. Deməli, burada sifariş olunur ki, kiminsə klonu hazırlansın. Aha. Yenə götürülür qadının yumurta hüceyrəsi. Qadının yumurta hüceyrəsindən nüvə çıxarılır. O nüvədə 23 xromosom var idi. İndi bizə sifariş eləyiblər ki, Əhmədin klonu hazırlansın. Aha. Əhmədin bədəninin hər hansı bir yerindən somatik hüceyrə deyirlər bədən hüceyrələrinə. Somatik hüceyrəsinin nüvəsi çıxarılır. Somatik hüceyrələrdə xromosomların sayı 46 dənə olur. Hazır 46 xromosomu olan nüvədir. Bu nüvə yer edilir qadının yumurta hüceyrəsinə. Aha. Bayaq zigotda 46 xromosom olmalı idi. İndi hazır 46 xromosomdur. Kimin xromosomudur? Əhmədin. Bir onu bilirəm ki, elə bu arada söyləyim, 47 olarsa mutasiya dövrü başlayacaq. Və bir çox sindromlar var, Down sindromu, ondan sonra bir çox xəstəliklər var ki, o xəstəliklər baş verə bilər. Biz 47 belə xromosom varsa, bəli, biz belə deyək ki, hələ ki normal gedir, hələ ki mutasiya yoxdur. Aha. Ha.
İndi buradan artıq 46 xromosomlu hüceyrə başlayır, bölünür, embriyon döl və uşaq doğulur. Bu aha, kimdir? Əhmədin balacasıdır. Aha. Bu ikinci klonlamadır. Keçirik üçüncü klonlamaya. Üçüncü klonlama bu artıq klonlamada sonuncusudur. Burada nə edirlər? Qadının yumurta hüceyrəsi yetişəndə, əmələ gələndə daha doğrusu, üç mərhələdən keçir. Çoxalma, böyümə, bir də keçir yetişmə zonasına. Aha. Yetişmə zonasına keçəndə qadının yumurta hüceyrəsi, hələ ona yumurta hüceyrə deyə bilmərik, o hüceyrədə 46 xromosom olur. Aha. Əgər yetişmənin sonuna çatsa, 23 olur. Bizə də lazımdır ki, 46 xromosom olsun. Aha. Onu sona qədər parçalamağa qoymuruq. Saxlayırıq 46 xromosomda. 46 xromosomda saxlayıb kənar təsir göstəririk. Kənar təsirlər hansılardır? Müxtəlif elektrik yolları ilə, kimyəvi təsirlərlə, fiziki təsirlərlə məcbur eləyirik ki, sona qədər inkişaf eləməmiş həmən hüceyrə parçalansın. Buradan parçalanır, aha, embriyon, döl və bir orqanizm əmələ gəlir. Bu orqanizm kimdir? O, bu qadının nə qızının, nə də oğlunun klonu deyil. Aha. O, bu qadının özüdür. O, bu qadının özüdür. Klonlamanın cəmiyyət üçün bir çox qorxulu tərəfləri var. Amma, məsələn, qorxulu tərəfləri hansılardır? Bayaq mən birinci klonlamadan deyəndə dedim, burada bir insandan 4 nəfər alındı. Başlayırlar, bunlardan istifadə edərlər, tutaq ki, edərlər müxtəlif cinayət işlərində. Mafiyalar bunlardan istifadə edərlər. Siyasətdə istifadə olunur, müxtəlif siyasi manevrlər edərlər. Hərbi işlərdə istifadə edərlər. Burada cəmiyyət üçün qorxulu bir məqam yaranır. Aha. Elə qorxulu məqam yaranır ki, heç bunların qarşısını almaq, bunlarla mübarizə aparmaq olmaz. Aha. Sadəcə olaraq cəmiyyət üçün qorxulu olmasa, evin özündə də bir çaşbaşlıq yaradır. Məktəbdə müəllimlər üçün də bir çaşbaşlıq yaradır. Ona görə də klonlaşmaya qəti icazə verilməyib. Aha. Burada deməli, ən çox qorxulu klon hansı hesab olunur? O birinci klon ki dedim, bir nəfərdən 4 dənə yaradıldı, 4 nəfər yaradıldı. Aha. Onlar daha çox qorxuludular. Çünki onlar eyni cinsdən, aha, eyni yaşdandılar. Aha. Eyni cür qidalanacaqlar, eyni cür böyüyəcəklər. Onlar bir insanın 4 nüsxəsidir. Bunları bir-birindən ayırmaq çox çətin olacaq. İndi bu arada mənim üçün çox maraqlıdır. Danışacağıq əslində, vaxtımız var. Amma Günay həkim, arada bax siz də müdaxilə edə bilərsiniz, hər hansı bir şeyi əlavə informasiyanız varsa söyləyə bilərsiniz. Amma ki, bizim burada mama ginekoloqumuz var və hər zaman bizim evimizdə qonaq olur və bu sahədə süni mayalanmada daha ətraflı məlumatda, daha çox bilgiyə məxsusdur. Süni mayalanma və klonlaşma, bunları bir-birinə fərqləndirən nədir? Süni mayalanma ilə klonlaşma bir-birindən kəskin fərqlənir. Süni mayalanma illər boyu evlad arzusunda olan valideynlərin evlad nəsib etməsidir. Burada kişidən spermatozoid götürülür, qadından isə yumurta hüceyrə. Onların hər ikisinin loru dildə desək sınaq şüşəsində birləşməsindən embriyon əmələ gəlir və embriyon uşaqlığa yerlənir. Amma bizim efir rejissorunu deyəsən sizin də prinsipi var. Siz danışan zaman hər zaman deyir reklamlar. Reklamlar izləyək. Efrimiz davam edir və istərdim ki, Günar həkim qaldığı yerdən davam etsin. Yəni, sualım necə idi də? Sualım ondan ibarət sualı, yəni bu deməkdir ki, süni mayalanma nədir? Süni mayalanma ilə klonlaşma fərqini. Birinci növbədə bilək klonlaşmanı. Ona görə də birinci növbədə bilmək lazımdır ki, süni mayalanma özü nə deməkdir? Süni mayalanma uzun illər sonsuzluqdan əziyyət çəkən ailələrin arzu etdiyi bir hadisədir. Burada ananın bətnindən yumurta hüceyrə, yumurtalıqdan geçmiş yumurta hüceyrə götürülənir. Atadan isə spermatozoid. Onların yaxşısı seçilir. Hər halda burada bütün xəstəliklər, irsi xəstəliklər, genetik xəstəliklər, xromosomlar hamısı yoxlanılır və bu nəticəsində kənarda, probirkada, sınaq şüşəsində mayalanmış döl yumurtası 3-4 gündən sonra uşaqlıq boşluğuna girdilir və 10 gündən sonra testlər vasitəsilə yoxlanılır. Bu, adicə normal hamiləlik kimi inkişaf edir. Aha. Bu süni mayalanmanın üstün cəhəti nədən ibarətdir? Üstün cəhəti ondan ibarətdir ki, burada valideynlərin bilavasitə özlərindən götürülür. Yəni, kənardan yox.
ananın özündən, qadının özündən yumurta hüceyri. Kişidən də isə spermatozoid götürülür. Çox vaxtı süni mayalanmalarda əkizlərdən istifadə olunur. Bu da aydın məsələdir ki, o süni mayalanmada hansısa dölün biri, aha, əgər hansısa bir təsirlərə məruz qalarsa, onda heç olmasa döllərdən biri inkişaf etmiş olsun. Çox vaxt əkizlərdən süni mayalanmanın klonlaşmadan fərqi bundan ibarətdir ki, bu təbii olaraq necə qadın orqanizminə, kişi orqanizmdə bu adicə spermatozoidlə yumurta hüceyrə mayalanıb döl əmələ gəlir. Yəni burada təbiiliyə riayət olunur. Burada adicə qaydada təbii bioloji üsullarla belə istifadə olunur. Ancaq klonlaşmada çox gözəl müəllimə izah elədi. Klonlaşmada süni yolla burada blastomerlərdən istifadə olunur. Başqa cürbəcür somatik hüceyrələrdən istifadə olunur. Ona görə də klonlaşma ilə süni mayalama bir-birindən kəskin surətdə fərqlənir. Bunları bir-birindən ayırmaq mümkündür. Aha. Süni mayalama necə həyata keçirilir? Bir bağlıca da ondan danışaq, sonra keçidaları klonlaşma ilə bağlı sizə sualım olacaq. Süni mayalanmanı götürdükdə indi o adiləşib. Amma hardasa 28 il əvvəl ilk dəfə doğulan süni mayalanmadan olan dövrdə o qədər çətin bir proses hesab olunurdu ki. Yəni bu ekrandan demək nə dərəcədə düzgün olsa da burada yumurta hüceyrənin yetişməsi üçün o mühiti hazırlamaq lazımdır. Aha. Həmin o fermentativ prosesləri, həmin mühiti, həmin qələbi mühiti və yaxud turş mühiti onu hazırlamaq lazımdır. Onun üçün uzun illər nə qədər bu görsəm vəsait sərf olunur ki, həmin mühit yaradılsın. Eyni zamanda spermatozoidin keçdiyi yollar üçün də həmin fermentativ hormonal üsullardan istifadə edərək o mühit yaradılmalıdır ki, süni mayalanma geçsin. Süni mayalanmanın həyata keçirilməsi, o dediyim kimi, anadan yoxlanılır. Aybaşının 11-ci günündə fallik yumurta hüceyrə yetişdikdə, həmin o yumurta hüceyrə laparoskop, endoskop vasitəsilə, bilavasitə qarın boşluğuna dəlik salmaqla oradan yumurta hüceyrə kənara götürülür. Kişidən də isə spermatozoidlərin ən güclüsü, qüvvətlisi, daha deməli, xarici mühitə daha davamlı olan spermatozoid götürülənir və bunlar kənarda həmin mühitlərə uyğun olaraq başqa bir mühitdə bir-biri ilə mayalandırılır. 3-4 gün saxlandıqdan sonra qadının uşaqlığına yer edilir. Bu prosesdən öncə, sən İlahə xanım cavab versin, psixoloji olaraq xanım necə hazırlamaq lazımdır? Süni mayalanmada, yəni psixoloji olaraq hazırlamaq dedikdə, əvvəl xanımın da, yəni ailənin, aha, xanımının və kişisinin burada razılığı şərtdir. Aha. Yəni onların hər ikisi razı olmalıdır ki, gələcək. Aha. Dünyaya gələcək körpənin, həyata gətirəcəkləri bir insanın həyatına imza atırlarsa, onlar əgər ikisi birlikdə razılıq gəlməlidir. Bəzən görürsünüz ki, xanımlar bunu çox istəyir, bəylərimiz buna qarşı çıxırlar. Yəqin ki, bu da mentalitet baxımından onlara bir qədər sərt təsirlər göstərir. Adətən xanımlar daha çox istəyirlər ki, süni mayalanma ilə də olsa yetər ki, bir övladları olsun və onlar da özlərini ana kimi hiss eləsinlər. Ancaq bəylərdə bir qədər çətin qəbul olunur bu. Əvvəlcədən təbii ki, xanımlar yaxşı olar ki, elə bəylər də süni mayalanmadan dünyaya gəlmiş olan uşaqlarla ünsiyyətdə olsunlar və onlarda olan fərqliliyi yoxdur qəbul etsinlər ki, onlar da normal uşaqlardır və bu şəkildə elə ata da, ana da özlərini bu prosesə alışdırmalı olsalar yaxşı olar. Bu elə bir prosesdə hamilə olmuş xanımla görüşsələr yaxşıdır və doğulmuş körpəni görsələr. Təbii ki, bu bizdə inkişaf eləyir, amma o dərəcədə də qənaət bəxş deyil. Yaxşı olar ki, onlar əvvəlcədən buna hazırlaşsınlar, təmasda olsunlar həmən körpələrlə. Biz çox vaxt mövzuları qoyaraq, elə Günar həkimin özü ilə də abortdan da danışmışıq. Baxın, elə ailələr var, ilk övladını belə oğlan olmasını istəyir. Bir daha vaxtınız xeyir olsun. Dünyada, eləcə də Azərbaycanda baş verən ən son xəbərləri biz Kanal S xəbər vasitəsilə izlədik. Biz sağlam olaq bölümdəyik. Süni mayalandırmadan danışırıq, klonlaşdırmadan danışırıq. Təbii ki, burada bizim qonaqlarımız var. Hətta xəbərlər arası çox şeylər biz burada öyrəndik. Çox fikirlər öz həllini tapmağa çalışdı, amma yəqin ki, bu söhbətlər bizim efirimizdə də olacaq. İnsanları daha dolğun şəkildə çatacaq. Biz nədə qalmışdıq? Günar həkim.
Biz o abortlardan siz söhbət elədiniz. Süni mayalanmada. Süni mayalanmada abortlar. Süni mayalanma elətdirən adamlar adətən abort elətdirmirlər. Yox, yox. Onlar o mənada deməli. Sadəcə süni mayalanma ilə bax müraciət edən bəylər. Bəylər, istəyirmi ki, ilk övladı oğlan olsun? Onu sözsüz bəzi istəyənlər də olur. Ancaq o fərdi yanaşılır. Hamı da eyni deyil. Ümumi götürəndə illərlə evlad arzusunda olan valideynlər heç vaxtı çox da seçmirlər ki, onların evladları qız olsun və yaxud da oğlan olsun. Ancaq təsadüfən olur ki, eləsində olur ki, bəylər həqiqətən oğlan istəyirlər. Yəni, bunu etmək mümkündür. Bunu istəyirsənsə, öncədən oğlan evladını qoya bilmək mümkündür. Mümkündür yəni. Bəli, bir də kromosomlarla yoxlanılır. Süni mayalanmanın əsl üstün cəhəti də ondan ibarətdir ki, burada arzusunda olan evladı hazır edib uşaqlıq boşluğuna yeritmək mümkündür. O əvvəllər təzə süni mayalanma olduğu devirlərdə, təzə çıxan devirlərdə elə axtarılmırdı ki, bu oğlan olsun, qız olsun. Ancaq o ailələrin evlad arzusunu yerinə yetirmək məqsədi ilə olanda, onda qız və yaxud oğlan olması seçilmir. Sadəcə ailəni bağlayacaq bir evlad olsun. Ancaq evlad olsun. Ancaq hal-hazırda elmin inkişafı nailiyyətləri əsasında istədiyi vaxtı, istədiyi evladı onlar süni mayalanma nəticəsində əldə etmək mümkündür. Yəni, də, istəsə qız, istəsə oğlan evladı. Süni mayalanma yoluyla bunların övladı oldu. 1-mi, 2-mi, 3-mi övladı oldu. Ondan sonra, neçə ildən sonra bir də süni mayalanma yoluyla övlada sahib ola bilər? Ola bilər, yoxsa, nə vaxtı istəsə, bəli, yəni, yenə də mümkündür. Ancaq burada süni mayalanma dedikdə, süni mayalanmanın orqanizmdə götürmə qabiliyyəti var. Yəni, burada 100% getmir. Söhbət burada əvvəllər bütün dünya ölkələrində 40%-dən, 30%-dən gedirdi. Ancaq bizim mühitdə gəldikdən sonra Azərbaycanda, xarici alimlər özləri də görürsən, çox məhətlər qaldılar ki, Azərbaycan mühitində bu faiz etibarı çox yüksəklərə qalxdı. 60%, 50%, bəzən 70%-də süni mayalanmanın nəticələri çox yaxşı olurdu. Bu nailiyyətlər başqa ölkələrdə belə də deyildi. Bu, ziyanlı bizim, tərəfləri. Yəqin ki, bir iqlim şəraitimizlə, bizim qidalanmağımızla, bizim mühitimizlə, bizim adamların, bilmirəm, milli mentaliteti ilə, nə iləsə, bütün bunların yəqin ki, ümumi cəmi nəticəsində bizdə bu faiz etibarı daha yüksəklərdədir. Bəs ziyanlı tərəfləri var süni mayalanmanın? Qadına, gələcək, doğulacaq uşağa. Süni mayalanmanın elə bir ziyanlı tərəfi yoxdur. Ancaq onun mənfi cəhəti ola bilər ki, dediyimiz kimi yarımçıq düşə bilər, açıla bilər. Bəzən görürsən ki, 4 aylıq, 5 aylıq, 6 aylıq düşüklərlə nəticələnir. Axıra çatdırmaq ehtimalı çox çətin olur. Bu da uşaqlığın orqanizmində hansısa bir çatışmamazlıqla əlaqədar. Ancaq qadın orqanizmi üçün süni mayalanmanın heç bir mənfi cəhəti yoxdur. Reham əlimə, bayaq biz xəbərlər arasında nədən danışdıq? Danışdıq ki, siz bayaq çox gözəl danışdınız. Hələ o, demək olar, anlardayam mən, ayılmamışam, o xəyallardayam. Siz söylədiniz ki, bir uşaqda, məsəl üçün, bu insan bu xarakterdədir, düz mühitini dəyişməmək şərti ilə, 4 uşaq eyni şəkildə bənzərliyi də var, əgər bir yerdə qalarsa, 4-ün də xarakteri eynidir. Bu təbiidir. Amma biz söylədik ki, buna biz istərdik ki, efirdə daha çox aydınlıq gətirəsiniz, bir uşağın digərinə oxşamaması. Xarakter cəhətdən və yaxud da dəyişkən olması. Siz bayaq onu necə söylədiniz, istərdim o formada söyləyək. Reyhan müəllimə daha aydınlıq gətirsin ona ətraflı şəkildə. Mən Reyhan müəllimənin sözünə bir balaca əlavə eləmək istəyirdim ki, Reyhan müəllimə deyir ki, bir döldə, bir döldə yaranmış, yəni klonlaşma vasitəsi ilə eyni zamanda 4 nüsxə insanı yaratmaq mümkündür. Heyrətamiz şəkildə bir-birinə bənzər olacaq. Bunu qəbul eləyirəm. Düzdür, hələ ki, bunu belə görməmişik. Reallıqda yoxdur, ancaq qəbul eləyirik. Onlar bir-birinin genetik nüsxəsi təkrardır. Ancaq bu klonlar 4 və yaxud da çox olsun, 1 olsun, fərq etmir. Orijinalından yalnız genetik nüsxəsi sayılır, genetik təkrarı sayılır. Onlar orijinalından nə yaddaş götürmür, nə xarakter götürmür. Onlar orijinalı ilə, yəni hansısa bir xarakterlər baxımından bəzən deyirlər ki, bu klonlaşmanı bəzi ailələr istəyirlər. Deyirlər ki, hansı evladımız dünyadan köçərsə biz onu təkrar dünyaya gətirərik və sırf həmən evlad ailəmizdə bir də dünyaya göz açar, bir də böyüyər. Bu yanlış fikirdir, bu absurddur. O hətta klon öz orijinalına xarici görünüşdən də bənzəmir. Ondan yaşdan kiçik olur, bu aydın məsələdir. Sağlamlıq cəhətdən ondan qat-qat zəif olur. Ümumi sistemi çox zəif olur, tez xəstələnir.
Məsəl üçün, bu heyvanlar üzərində təcrübələr aparılıbdır. Bilirik ki, ilk klonlaşmış quzu var idi, Dolly. Aha. Dolly 87-ci, ötən əsrin 87-ci illərində klonlaşmış Dolly vardı və o 6 il yaşadı. Bundan sonra alimlər onu gördülər ki, öz orijinalında olmayan xəstəliklər bunda üzə çıxdı. Ola bilsin, lap dərindən gələn, bunu biologlar yaxşı bilər, genetik ötürülmələr var və filan peşman. Bu insanlarda da çox təbii ki, belə olacaqdır. Və bundan əlavə o zahiri görünüşdən öz orijinalına bənzəməmişdi, qətiyyən. Yəni görünüşlə, o rəng baxımından indi heyvandır da, insanla müqayisə eləmək olmaz, ancaq sırf olaraq özünün təkrarı deyildi. Sadəcə genetik təkrarı idi, yəni bu tibb elmində daha dəqiq, daha aydındır, genetik təkrar olacaq. Əgər ki, bu bir insan öz orijinalının, deyək ki, sırf 100% təkrarı olardısa, bu bəlkə də dövlət üçün də bir qədər yaxşı olardı ki, hansısa alimlər, dahi şəxsiyyətlər vardır ki, onların elmi işləri yarımçıq qalır. Onlarla bərabər bu dünyadan hansısa sirlər də köçüb gedirdi. Və insanlar, dövlət özü bunu təsdiqləyərdi ki, təkrar olaraq klonlaşdırılsın və həmən dahi yenidən dünyaya gəlsin, onun yarımçıq işlərini davam etdirsin. Əslində o qədər istərdi, o qədər istərdi. Onun o qədər yarımçıq işlərini davam etsin, bu absurddur. Onların əvəzləri. Dəyərcisi həqiqətən yoxdur. Amma, sadəcə genetik təkrarını yaratmaq mümkündür. Qanun buna necə baxır? Ümumiyyətlə, Azərbaycanda bu mövcuddur. Var mı? Yəni, rastlaşdığınız, eşitdiyiniz? Azərbaycanda klonlaşma yoxdur. Yoxdur. Avropa ölkələrinin əksəriyyətində aradan götürülüb. Mən müəllimənin sözlərinə bəzi əlavələrim olacaq. Siz bu sualı verdiniz, amma mən ora qayıdacağım. Buyurun, buyurun. Hə, məsələn, Amerikada 2001-ci ildə, 21 iyun ayında Təmsilçilər Parlamentində 165 səsə qarşı 295 səslə klonlaşmaya qarşı bir akt qəbul olunur. Klonlaşma istəyi, klonlaşmada iştirak etmək, klonlardan istifadə etmək istəyən adamlar 10 il həbs cəzası və nə az, nə çox 10 min dollar, bağışlayın, 10 min yox, 1 milyon dollar ABŞ dolları ilə cərimə olunur, maddi cərimə olunur bunlar. Bu belə. Yəni ki, buna icazə verilmir. Amma mən müəllimənin bəzi sözlərini əlavə etmək istəyirəm. O dedi ki, klonlar öz əvvəlki klonundan yaşda fərqlənir. Mən klonlaşmanın 3 üsulun dedim. Yox, yaşda. Klonlanın klonlamada o birinci hansı ki, blastomerlər ayrılır, onlar eyni yaşdandılar, eyni genotipdəndilər. İkinci, üçüncü klonlamalar, onlar bir-birindən yaşca fərqlənirlər və onlar qorxulu deyil. Mən üçüncü klonlamada dedim ki, ananı təkrar eləyir, ananın klonudur, amma o anaya bənzəməyə də bilər. Amma ananın xromosom dəstində onun atadan aldığı əlamətlər də var. Düz deyirsiniz? Normal dəstindir. Bəli. Nənədən, babadan, ulu babadan, ulu nənədən aldığı genetik hissiyyətlər olur ki, genetik, bunları bəli. Uşaq var ki, doğulur, nə anaya oxşamır, nə ataya oxşamır, nənəyə babaya da oxşamır. Elə uşaqlar var. Bu klon, dayı oxşuyur, bibi oxşuyur. Bu klon, müəllimə ki, bayaq dedi ya, oxşamır. Aha. Bəli, bu oxşamayacaq. Bu oxşamaya da bilər anaya. O qədər kəskin fərqlənər ki, amma fakt bu klondur. Bu sifarişlə yaradılıb, bu sonradan yaradılıb. Və anadan heç olmasa bir 18 yaş bu balaca olacaq da, çünki ana olmağa rəsmi şəkildə 18 yaşdan icazə verilir. Yəni mən bunları inkar eləmirəm müəllimə. O ana bir deyərkən, ana deyərkən biz klon və orijinal insandan danışırıq. Ana deyərkən siz onu dünyaya gətirən, yəni bətnində surqut ana kimi ona belə deyək, dair. O anadan söhbət gedir. Mən ana ilə körpəni müqayisə eləmədim. Mən klon, yaradılmış klonla onun orijinalını müqayisə elədim. Hansı insandan götürülüb? Yəni bu, siz klon sözü Yunan sözüdür, budaq qələm deməkdir. Yəni bizim 4000 il bundan əvvəl bu yaxşı bilərsiniz də, yəni bu çoxaltma mənasında, sürətini artırmaq kimidir. Bu qələm eyni ağacdan götürülür və əkilir. Siz o ana deyəndə o ananın özündən götürərək klonu yaratmaqdan söhbət getmir. Ana istənilən şəxs ola bilər və daşıyıcı, bu sadəcə istifadə olunur. Klon hər hansı bir insanın yəni ki, əslində olduğumuz yerdə qalaq, yadınızda saxlayın. Reklamlara keçirik, reklamlardan sonra davam eləyəcəyik. Reklamlar. Efrimiz davam edir, qaldığımız yerdən davam eləyək. Getmək istəyirəm. Yox, yox. Əslində, mikrofonu götürək, Rehan müəllimə. Baxın, qaldığınız yerdən bayaq reklamlara keçdik, ətraf şəkildə danışa bilməliyiz. İzah eləyin, biz sadəcə sizi gözəl şəkildə dinləyirik. Çox elə gözəl aydınlıq verirsiniz, ümumiyyətlə, hər biriniz. İnsana yetərincə çatır. Bizə də o lazımdır ki, insan danışanı, en azından qonaq danışanı tamaşaçı duya bilsin, hiss eləyə bilsin.
havaya getməsin o söhbət. Mən klonlamanın 3 variantını dedim. Aha. Əvvəl o 3 variantı dərk eləmək lazım idi. Birinci variantdakı 4 blastomerdən 4 fərdi alırıq. Onlar bir-birinə heyrətamiz dərəcədə oxşardılar. Bu belə. Aha. İkinci kiminsə sifarişlə ki klonunu alırıq. O anaya qətti şəkildə oxşaya bilməz. Heç o özünə də oxşayacaq, çox oxşayacaq, amma fərqlər olacaq. Aha. Niyə? Çünki, məsələn, mən Əhmədi misal çəkdim. Əhməd kombinativ dəyişkənlikdən yaranıb, təbii şəkildə. Aha. Amma ikincisi süni şəkildə yaradılıb. Oxşayacaq, amma olduğu kimi nüsxəsi olmayacaq. Aha. Üçüncüsü isə, hansı ki dedim, ananın özünün təkrarı. Ananın özünün təkrarıdır, ona partagenez deyirlər. Mayalanmamış yumurtadan orqanizmin yaranması. Bəli, mayalanmamış yumurtadan. Bəli, doktor məni yaxşı başa düşər. Amma o özü anaya qətiyyən oxşaya bilməz. Aha. Oxşaya da bilər. O, ananın özünün oxşamadığı nənəsinə oxşaya bilər. Aha. Hətta ananın atasına, bəli, hətta atasına oxşayar, babasına oxşayar o uşaq. Yəni, bu cür fərqlər var. O ki, qaldı, o birinci kurunlamada heyrətamiz dərəcədə bir-birinə oxşar olan 4 nəfər yaransın. Bilirsiniz, insan dünyaya sosial, bioloji varlıq kimi gəlir, aha, sosial varlıq kimi formalaşır. O, cəmiyyətdə formalaşır. O, 4-1 yumurta əkizinin götür, birini, üzr istəyirəm, apar qoy Pakistana, birini apar qoy Texas ştatına, birini apar qoy Londona, biri də qoy bu deyə dəhnəyə, ya kişə. Aha. 20 ildən sonra onları görüşdür. Zahirən nə qədər oxşardılar. Amma daxilən eyni cür geyindir, tam fərqli. Eyni cür saçını düzəlt, eyni bir-birinə təkrarıdır. Amma dünya görüşlər, mənəviyyat, düşüncə tərzi tam fərqli olacaq. Çünki genotip hələ orqanizmi formalaşdırmır. Orqanizmi formalaşdıran genotip pilos mühit şəraitidir. Mühit şəraiti orqanizmi formalaşdırır. Ona görə də heç vaxt, heç vaxt iki eyni olan o yumurta əkizləri eyni şeyi düşünməyə də bilər. Bu normal bir şeydir. Hərə bir mühit şəraitində yaşayıbsa, onlar fərqli-fərqli düşünəcəklər. Aha. Yəni, mən bu müdaxilə edirəm, yəni, bu mənim sahəmə daha yaxındır. Ona görə istəyərdim ki, bir dənə də aydınlıq gətirək. Yəni, əkizlər deyək ki, indi aha, belə bir sözlə gəlsin. Niyə görə cəmiyyət əkizləri qəbul edə bilir? Aha. Bəs niyə klonu qəbul etmir? Klonlaşmanı qəbul etmir. Bir insanın təkrarən dünyaya gəlməsini qəbul etmir. Burada aha, böyük bir səhv var. Səhv ondadır ki, əkizlər ayrı-ayrılıqda özləri bir fərddirlər. Bir yumurtada böyüməklə, onlar bir yumurtada yetişməklə o deməkdir ki, onlar bir-birinin təkrarıdır. Onlar heç bəzən genetik cəhətdən də üst-üstə düşmür. Bir başqa bir stat gətirmək istəyərdim. Siam əkizləri var. Aha. Siam əkizləri əslində, bax, elə klonlarla, bu müəllimə deyir ki, başqa mühitdə, yəni onlar tərbiyə alarsa, başqa mühitdə onlar böyüdülərsə, onların düşüncə tərzləri fərqli olacaq. Yəni, düşüncə deyəndə müəyyən bir düzdür. Mühit deyir, istənilən canlı yaşadığı mühitin rəngini alır. Bu düzdür, bu haqdır. Bəli, psixologiyada bunu təsdiq edirik. Ancaq siam əkizləri genetik cəhətdən eynidir. Eyni DNT-yə dolayı yoluna malikdirlər. Hətta onlar eyninə həyata malikdirlər. Onda belə deyək ki, siyam əkizləri eyni yerdə böyür, eyni qidalanırlar. Onların düşüncəsi də eynidir. Xeyr, onlar hər bir reaksiyaya fərqli. Hətta siyam əkizləri var idi. Sonradan 2 illər bundan öncə əməliyyat nəticəsində onların başlarını bir-birinə ayırmaq istədilər. Tələf oldular. Tələf oldular. Yəni, onların düşüncəsi tam fərqli. Tam fərqlidir. Biri oxumaq, ali təhsil almaq istəyir, biri başqa sahəni seçmək istəyirdi. Onlar ki, eyni mühitdən ayrıla bilməzdilər. Aha. Onlar eyni şəraitdə, eyni havada, hətta eyni genetikaya məxsus idilər. Gördünüz, fərqli düşüncəyə məlumdur. Birinin hesabına digər də. Yəni, dedim ki, eyni düşünəcəklər. Mən deyirəm, fərqli şeylər. Mən deyirəm, o da eyni olacaq. Yəni, iki eyni təkrar həyatda ola bilməz. Hətta klon özü belə orijinalını genetik təkrar edə bilər. Sırf onun xarici görünüşünü mü, düşüncə tərzini mi deyim, xüsusiyyətini mi deyim, 100% təkrarla bu elmdə təsdiq olunubdur. İki eyni yarpaq yoxdur ki, onları mikroskopla araşdırdıqda bir-birinin təkrarı olsun. Nə qədər incəliklə işləsək də bunun təkrarı mümkün deyil. Hətta qar dənəciklərini bu yaxınlarda mən görmüşdüm YouTube-da. Çox maraqlıdır. Demək olar, buna daha yaxından baxıblar. Baxılan zaman biz hamısının eyni ölçüdə olmağını hiss edirik. Amma tam fərqli. O qədər bir-birlərinin arasında, naxışlarda, printlərdə o qədər fərq var. Birini digərindən fərqləndirir. Bayaq siz qəşən bir misal çəkdiniz. Reklam arasıydı. Düzdür, siz oradan insanı heyvana bənzətmədiniz. Amma ən azından canlı varlıqlardır. Allah-Talanın yaratdığı canlı məxluqlarıq, canlı aləmdir.
Yəni bunları siz söylədiniz ki, insanın belə, onu siz söyləsiniz daha yaxşıdır. Meşədə doğulması belə və gördüyü mühitə görə o mühitdə böyüyəcək və onu duyacaq, hiss eləyəcək. Mühitini dəyişsən yenə də. Siz o misalı gəlçəyə çəkət istərdim. Bilirsiniz, mən müəllimənin sözünə qüvvət olaraq demək istəyirəm ki, iki eyni şey həyatda mümkün deyil. Amma söhbət bir yumurta əkizindən gedirsə, genotip eynidir. Bu aksiomadır. Eynidir. Bəli, genetika təkrar olunur. Mümkün eynidir. Deyil. Ayrı yolu yoxdur. O ki, qaldı o bayaqki söhbətimizə, insan, mən dedim ki, bayaq, insan dünyaya bioloji varlıq kimi gəlir. Aha. Yəni, insan aiddir xordallar tipinə, məməllər sinfi primatlar dəstəsinə. Aha. Bu sinifin bütün orqanizmləri dünyaya gələndə, onlar eyni cür dünyaya gəlirlər. Eyni cür, ana bətinində onlar eyni cür inkişaf eləyirlər. Yəni, biz xəstəxanalarda doğuluruq, heyvanlar isə meşədə eyni cür fizioloji proseslə doğulurlar. Yenə hipofiz vəzin, vazokrasin, oksitosin hormonu axır, aha, balalığı sıxır, dölü bayrağı atır. Eyni aha prosesdə. Sadəcə olaraq biz cəmiyyətdəyik, biz cəmiyyətdə formalaşırıq. İnsanı formalaşdıran cəmiyyətdir. Heyvanlar isə meşədə yaşadıqlarından, onlar meşədə formalaşdıqlarından, orada ünsiyyət yoxdur, onlarda şuur yoxdur. Yer üzərində şuuru olan bir varlıqlar var. Onlar da yalnız insanlardır. İnsan nədənsə nəsə düzəldə bilir. İnsan nəsə alət düzəldə şuur bilir. Bəli, o şuur elementidir. Meymunların qabağına qoyurlar yeşikləri, bananı da asırlar. Meymun çıxır yeşiyin üstünə, bananı oradan götürür. Meymun şuurlu deyil. Meymun düşüncəlidir, o düşüncəli fəaliyyətdir. Şuur isə dərrakədən yaranır. Dərrakə şuurdan daha yuxarıda, daha dərində olan bir şeydir. Ona görə də dərk etmə bu yalnız insanlara aiddir. Dəfələrlə belə faktlar olub ki, insan cəmiyyətindən uşaqlar dil açmamış aralı düşüblər. Heyvanlar aləmində böyüyüblər. Aha. Onlar ünsiyyət qura bilmirlər. Və onlar heyvanların təkrarladığı hərəkətləri təkrarlayırlar. Ona görə də mütləq insanın formalaşması üçün cəmiyyət lazımdır, onun ətrafı lazımdır. O ki, deyirlər, dostluğu mənə deyilə, sənin kim olduğunu sənə deyim. Göstərim, bir yumurta əkizi, bir dənə olmasın, beş dənə olsun, onların düşüncələri bir-birini təkrar edə bilməz. Oxşar olar, təkrar edə bilməz. Bir-birini təkrar edən heç nə yoxdur. Heç bir şey yoxdur həyatda. Bu mümkün deyil. Bir də əgər, aha, buyurun, sualınızı verim. Mən sual verməyəsəm üçünüzə də əslində hələniz buna fərdi yanaşacaqsınız. Amma ən azından düzdür, siz nə ilahiyyatçısınız, nə din xadimlərisiniz. Amma hələniz öz sahənizə bir mütəxəssisiniz. İstərdim bu sualıma hələniz bir cavab verəsiniz. Biz ilahiyyatçı ilə yəqin ki, birazdan telefon bağlantısı eləyəcəyik. Dində bu necə baxılır? Bax, eşitmişsinizmi? İstər klonlaşma olsun, istər süni mayalanma olsun. Düzdür, bu barədə bayaq dediniz ki, dində hansı yol veriləndir. Də. Amma bunun dəqiqini mən deyə bilmərəm ki, yəni bu barədə mənim məlumatım var ya yox. Təbii ki, mütəxəssis danışacaq. Amma siz necə düşünürsünüz? Mən sizə bir şey deyim. O 10-cu sinif dərsliyində orada populyasiyanın genetikası bir dərs mövzu var orada. Orada deyir ki, populyasiyada fərdlərin cins tərkibi birin-birədir. Aha. Birin-birədir. Bir il müddətində bütün dünyaya, dünyada doğulan uşaqların statistikasına baxsaq, aha, 50% qızdır, 50% oğlandır. Bir Adəmə bir Həvva. Bunun oyan bu yanı yoxdur. Amma bəzi regionlarda bu gəlir pozulur. Məsələn, müsəlman ölkələrində, Asiya ölkələrində daha çox oğlan doğulur. Avropa ölkələrində şimala getdikcə daha çox qız doğulur. Amma bütün dünyada statistika eynidir, birin-birədir. Amma ümumi statistikaya nəzər yetirən, yəni oxuduğumu söyləyirəm, ola bilər, yanlış ola bilər, qadınlar kişilərin nisbətə daha çoxdur. Mən indi sizə onu hələ bu qədər abortlar nəticəsində, amma yenə də qadınlar çoxdur. Bunlar çoxdur, gedən müharibələrlə, gedən hər halda oğlanlarımızın bu cihazlarla və yaxud yəni müstəqillik qazandı 91-ci ildə. Müharibə qaldı, ən azından 20-21 il ərzində nə qədər gənclər yetişib. Amma abortları da çıxsaq, yenə də belə statistikaya nəzər yetirsək, yenə də müharibələr, əsgərlikdə oğlanlarımızın qəfil ölümləri və yaxud hadisələr oğlanların başına daha çox gəlir. Nəinki son zamanlarda bu Suriya. Ona görə də bu məsələdə yəni qızların üstün olması həqiqətə uyğundur. İcazə verirsiniz, mən müdaxilə edeyim. Müharibələri qoyaq qırağa. Tutaq ki, dünyaya 100 qız gəldi, 100 oğlan gəldi. 1 yaşında 98 oğlan qalır. Başlayın, 98 qız qalır, 94 oğlan qalır. Gəlir bu bir neçə yaşına, hardasa bir 10 yaşa çatanda, tutaq ki, qaldı 95 qız, 90 oğlan qalır. Gəlir bu bir cinsi yetişkənlik dövründə, müəyyən yaş dövründə stabil gedir. Aha. Cinsi qocalıq dövründən sonra
cinsi qocalıq dövründən sonra o 100 uşaqdan ki gəldilər, böyüdülər, çatdılar 60 yaşına, haradasa 85 qadın qalır, 75 kişi qalır. Kişilər azalır. Kişilər azalır. Aha. Artıq getdi haradasa bir 90 yaşına. İki kişiyə, bağışlayın, iki qadına bir kişi düşür. Aha. Gəlir 100 yaşından sonra qadınlara heç kişi qalmır. O bilirsiniz niyədir? Qadınlar genetik cəhətdən güclüdürlər. Aha. Kişilər fiziki gücə malikdirlər. Kişilərə fiziki güc verən hormonlardır. Androgen, testosterondur. Mən bunların hamısına razıyam. Mən bunların hamısına razıyam. Amma verdiyim sual cavabsız qaldı. Qısaca olaraq sizə cavab almasam, dində bu necə baxılır? Bax, sizin eşitdiyiniz sizə nə söylüyür, nə deyir? Mən sizə bir şey dedim, bir fakt dedim. Amma qısaca. Birin-birə nisbətində qızla oğlan dünyaya gəlirsə, bu tarazlığı pozmaq olmaz. Yəni bunu Allah belə buyurubsa, belə də qalmalıdır. Aha, buyurun. Dində hər halda biz, yenə bayaq dedim, dində süni mayalanmaya o qədər pis baxılmır. Aha. Amma aborta, cinsə görə abort olunmasına İslamda çox pis baxılır. Yəni, vəziyyətin, ailənin vəziyyətinin kəskin olması ilə əlaqədar ola bilər ki, o deyir ki, uşağa baxa bilmirəm. Bununla əlaqədar abort edilməsinə də İslamda çox pis baxılır. Bəs klonlaşma? Yəni, istər qız cinsi olsun, istər aha, oğlan cinsi fərq etməz əslində. Fərq etməz. Klonlaşma? Klonlaşmada hər halda indi bu sözsüz, klonlaşmanın elmi cəhətdən də hər halda razı deyirlər. Dində də buna heç ümumiyyətlə buna Gülnar həkim çox doğru vurğuladı ki, elmdə bunun hətta qarşısı alınıbdırsa, bəzi ölkələrdə qadağalar qoyulubsa klonlaşmaya, bu tibdə, dində qəti qəbul olunmur. Çünki bu Allahın işinə qarışmaq kimidir, Allahın işinə əl aparmaq kimidir. Ona görə də dində qəti surətdə bu rədd edilir və hətta lənətlənmiş bir şeydir. Yəni ki, insan yaratmaq, insan dünyaya gətirmək Allaha məxsusdur, Tanrıya məxsusdur. Və əgər ki, o insan ki, özünü Allaha bərabər tutur, insan yaratmaq istəyir, onda Allahın yaratdığı insanda onu yaratmasın. Aha. Yenə də bir anaya müraciət edir o insanı, klonumu dünyaya gətirmək üçün, yaratmaq üçün yenə bir anadan istifadə edir. Əgər belə Allaha tay tuta bilir sözünü, onda özü yaratsın, heç bir anaya müraciət eləməz. Hətta dünən bir sujet təqdim elədi, sujetdə nədən danışılırdı? Süni dölün yaradılması, artıq deyir nə anaya ehtiyac var, nə ataya ehtiyac var, süni döl yaranır. Hətta mən sizə reklam arasında bu barədə danışanı dedik ki, bu mövcuddur. Bu barədə danışacağıq. Amma gözlətməyik. Layihatçımız Abdurrahman Nuriyev telefon xəttindədir. Vaxtınız xeyir olsun. Daha əhval şəkildə istərdi bizə məlumat verərsiniz. Buyurun, söz sizdə. Vaxtınız xeyir. Çox sağ olun. Siz sağ olun. Mən də efirdə mütəxəssislərimizi salamlayıram. Verilişinizə alo. Eşidirik sizi. Buyurun, söz sizdədir. Verilişinizlə bağlı mən çox qısa məlumat ala bildim. 1-2 dəqiqə izləmə imkanım da oldu. İzah eləyə bilərəm istəsəz. Buyurun, buyurun. Mən sualınızı sizə alım. Aha, süni mayalanmadan danışırıq, klonlaşmadan danışırıq. Son dövrlərdə klonlaşma artıq nə qədər cəza tətbiq olunduğunu siz bayaq, hətta o rəqəmləri də söylədiniz. Neçə il iş kəsilir, 1 milyona qədər artıq ona cərimə olunur, maddi cəzalandırılır. Bundan əlavə də ki, süni mayalanmadan danışdıq. Yəni, əgər bir ailənin övladı yoxsa, övlada görə bu ailə boşanmaya məcbur qalırsa, əgər bu imkan varsa ki, süni mayalanma yolu ilə uşağa qalsın, övlad dünyaya gətirsin və bir ailə ən azından xoşbəxt olsun, üzündə bir təbəssüm yarada bilirsə, biz düşünürük, nə xoş bizə. Amma ki, dində bu yasaqmı, yoxsa doğrumudur? Bax, buna siz cavab verəcəksiniz. Bundan əlavə də ki, klonlaşma. Düzdür, bayaq mütəxəssislərimiz çox gözəl qeyd elədi. Bir insanın onu oxşarları, əgər klon dedikdə, yəqin ki, biz bunu başa düşürük ki, söhbət nədən gedir. Bax, bunları dində necə baxılması barədə bizə məlumat verərdiniz. Yəqin ki, sizə hər şey məlumdursa, sizə eşidək. Bəli, bəli. Əvvəla dinimiz ailə müəssisəsinə, ailənin formalaşmasına, ailə qurulmasına çox əhəmiyyət verir. Dinimizdə övladların yetişdirilməsi, vətənə faydalı olması çox mühüm bir amildir. Ona görə evladın dünyaya gətirilməsi, böyüməsi hər zaman dinimizdə diqqət mərkəzində olan mövzulardan biridir. Ona görə, əgər sizin mövzunuzda keçdiyi kimi bir ailənin, bir ərlə, ərlə qadın arasında cinsi əlaqə baş tutmursa və ya hər hansı bir problemdən dolayı onlar qadın hamilə qala bilmirsə, bunun bu dəqiqə müasir üsulda süni mayalanma üsulu ilə bu əvəz olunur.
Buna Türkiye'de tüp bebek deyirlər. Tüp bebek üsulu. Bugün bu bütün dünyada artık tətbiq olmağa başlayıb. Ancaq İslam dinində bu məsələdən heç bir canə qalmayıb bu məsələyə. İslam dinində bu məsələ ilə bağlı öz mövqeyini bildirmişdir. Burada çox mühüm bir şərt vardır. Əvvəla bunu bilməyimiz lazımdır. Nikahlı ərlə arvad arasındakı süni mayalanma ancaq baş tuta bilər. Və dinimizin icazə verdiyi süni mayalanma ancaq bir-birinə nikahlı olan ərlə arvadın bir-biri ilə əlaqədə ola bilməmə imkanından dolayı digər şərtlər də yerindədirsə, yəni belə deyim daha açıqçası, bunlar heç cürə cinsi əlaqədə ola bilmirlər. Və ya başqa heç cürə hamilə qalma imkanı yoxdursa, həkimlərin bütün bu barədə müsbət rəylər var isə, sosioloji, psixoloji şərtlər yerindədirsə əgər, o zaman həmin ərin sperması alınaraq laboratoriyada incələnir və uyğun gəlirsə əgər, öz qadınına, öz arvadına deyək, həyat yoldaşına yerləşdirilə bilir. Bu şəkildə bu onu dünyaya gətirir və bu da olur onların halal evladı. Bu əlaqədən meydana gələn, bu prosesdən meydana gələn evlad da belə deyək ki, düzgün sayılır. Yəni bu əlaqə, bu zaman bu əlaqə düzgün olur. Yoxsa yəni yol verilənir. Bir nikahsız birisinin, bir-birinə nikahlı olmayanların spermalarını başqasına yerləşdirmək və ya bu dəqiqə bizdə daşıyıcı ana deyirlər, yəni kirayəçi ana deyilir buna. Yəni, ərin öz arvadının sperması, üzr istəyirəm, yumurtalığı uyğun gəlmirsə, ərinin spermasını götürüb başqa bir qadının yumurtalığını yerləşdirirlər, orada uşağı meydana gətirirlər. Bu prosesdə bu gün var, bunların heç biri dinimizdə qətiyyən xoş görülmür, günahdır, haramdır yəni. Düzdür, bunlara dair Quran-ı Kerimdə ayələr, Peyğəmbərimizin hədisləri yoxdur. Çünki bu prosesdə Abdurrahman müəllim, üzr istəyirəm. Ayələrdə, hədislərdə belə bir şey keçmir. Üzr istəyirəm. Ancaq İslamın ruhuna, ailə müəssisəsinə, ailənin ruhuna olduqca ziddiyyət təşkil etdiyi üçün Çox gözəl, çox gözəl vurguladınız. Ciddi mövqey bildirir. Amma bir şeyi anlamadım, bəlkə siz də anlamadınız. Yəni, gəldiniz yarıya qədər, amma sonda diz yasaqdır, yəni sonda diz haramdır. Amma nə haramdır, bax bunu mən bilmədim şəxsən. Yox, o düzgün dedi, mən başa düşmədim. Sizə həkim kimi izah eləyib, o dedi ki, nikahda olan ərlə arvadın bir yerdə yumurta cüyrəsi. Bu çox gözəl, bəs ikinci? Bu İslam dininə düzgündür. İkincisinin haradasa bir əsası var. Onu hər hansı bir donordan götürəndə, o donorun adı gizli saxlanılarsa, bu İslam üçün günahdır. Nəyə görə? Həmin donordan olan evlad, ola bilər ki, gələcəkdən həmin donordan olan başqa bir evladı istəsin və onların evlənməsi dinimiz üçün də yasaqdır. Ona görə də bu mənada o yasaq hesab olunur. Qohumluq evliliyi. Amma ki... Yox, qohumluq evliliyi olmasa da o kənar çəksin. Nikahda olmayan başqa bir əri və yaxud başqa bir hansı adı gizli saxlanılan donorun sevmasının ki, əgər yumurtalığa yerləşmirsə, götürmürsə, demək ki, belə söylədi. O zaman deyir, başqa bir xanıma yerləşdirilirsə, bu dində yasaqdır. Amma ki, nikahlı ərlə arvadın, özünün ki, bir yerdə olan, bəli, İslam dininə görə dində də çox xoş baxılır. Bir də klonlaşmadan istəyir. Yəni, üzr istəyirəm, bir dənə şərt var burada, qısacası. Buyurun. Bu mövzunun çox uzatmağın əhəmiyyəti yoxdur. Zaten bu çox qısa bir mövzudur. Haqqında, dinimizdə, kitablarda bu haqda çox yazılıb çızılmır. Yəni, ayə, hədis olmadığına görə bu barədə dediyim kimi. Bunun bir dənə yolu var, bir dənə izahı var. Nikahlı ərlə arvad arasında bu proses baş tutarsa dinimiz buna icazə verir. Onun xaricindəki heç bir şərt düzgün deyil, qadağandır. Bu zina sayılır. Yəni dinimizdə bu əlaqə zina hökmündədir. Günahdır yəni, haramdır. Bunu demək istəyirəm mən. Çox gözəl. Bəs klonlaşma? Klonlama da insan kopyalama da deyilir buna. Klonlama da bayaq mən azca efirdə seyr eləyə bildim. Orada çox gözəl izah elədi mütəxəssisimiz də, ona az qulaq asa bildim. Bugün beynəlxalq hüquq da Amerikada və bütün dünyada insan kopyalamanı qadağan edir. Yəni, belə deyək, bugün insan kopyalama prosesi var, bunu alimlər icad eləyə biliblər, belə bir şeyin olduğunu aşkarlaya biliblər. Ancaq bunun da yenə dediyim, əşyanın təbiətinə zidd olduğuna görə, Allah-u Teala hər insanı bir-bir yaradı. Quran-ı Kerimdə buyurur ki, mən sizi tək-tək yaratdım deyir. Yəni biz bir-bir yaradılmışıq, bir-bir də ölməyimiz lazımdır. Bizim əsla kopyamız
ikinci nüshəmiz ola bilməz. Ona görə hər insan birdir, hər insan bir olaraq da yaranıb, bir olaraq yaşayıb, bir olaraq da özü can verməsi lazımdır. Hər insanda bir bədən vardır, bir ruh vardır, yəni bir can vardır. Ona ikinci bədən geyindirmək və ya kənarda ikinci bədən kopyalamaq və ya ona ruh, ikinci ruh qoşmaq qəti şəkildə dinimizdə düzgün deyil. Zaten dediyimiz kimi, dinimizdən də əl-ziyadə bugün beynəlxalq hüquq bunu qadağan edir. Hətta Amerikada, Avropa ölkələrində bunun yüksək məbləğlərdə cərmələr var, həbs cəzaları var hətta. Bu da çox qısa mövzudur dinimizdə. Təfərrüat yoxdur bunu, qəti surətdə qadağandır. Çox sağ olun, minnətdarıq sizə və söyləyək ki, telefon xəttində ilahiyyatçı Abdurrahman Nuriyev idi. Buyurun, əlavələriniz varsa, eşidək sizi. Söz sizə. Buyurun. O, əlavələrimiz deyəndə burada əlavə yoxdur, həqiqətən ilahiyyatçımız da düzgün izah elədi. Mən onu qeyd eləmək istəyirdim ki, doğrudan da nikahda olan ərlə qadın arasında olan evlatlar həqiqətən bu ailənin təməlini daha da möhkəmlədir və evlad arzusunda olan ailənin birləşməsini, daimi qalmasına köməklik göstərir. Ancaq donorlardan olan ailələr, mən ona görə bayaq izah elədim, donordan olan ailələr İslamda nəyə görə yasaq olunur? O donorların adı əvvəllər gizli saxlanılır, bir neçə il əvvəl. Yəni bu hadisə süni mayalanma bu 5-10 ildə bunlar belə çıxıb ki, ailədən nikahlan olan süni mayalanmalar daha düzgün hesab olunur. Amma ondan əvvəl donorlardan, qadında gən yoxdursa başqa qadından donor olaraq yumurta üceyinə götürülənirdi. Ərdə gən spermatozoid yoxdursa başqa donordan götürülənirdi. Özdə bu tibbin əsaslarına uyğun olaraq gizli saxlanılırdı. Mən onu ona görə elmi cəhətlər izah elədim ki, o da ola bilərdi ki, təsadüfən olan həmin donordan olan evlatlar ola bilər ki, bir-birini istəsin, evlənsin. Bu isə bizim İslam dinində həqiqətən ən çox sidd olan hər hərəkətlərdən biri ola bilərdi. O mənada əlavələr eləmək istəyərdim. Çox yaxşı, minnətdarım sizə. Reyhan müəllimənin kişilərə müraciət olmalıdır. Kişilər eşidirsiniz, buyurun. Mənim əlavəm doğrudan da kişilərədir. 10-cu sinifin dərsliyində çoxalma antigeniz bir bölmə var orada. O mövzunu mən keçəndə, o bölməni keçəndə deyirəm ki, mənim üçün fərqi yoxdur. Hansı qrupa gedirsiniz? Qızsız, oğlansız bilmirəm. Bu mövzunu hamınız bilməlisiniz. Bu sabah sizin ailənizdə problem yaratmasın deyənə. O hansı problemi yaradır? O bayaq siz dediyiniz kimi. Kişi deyir ki, mən oğlan istəyirəm. Dünyaya gələcək uşağın cinsiyyəti birbaşa kişidən asılıdır. Orada qadının rolu yoxdur. Yəni biraz uzaqlara getsək heç. Yəni, birbaşa 90% burada kişidən asılıdır. Qadın bir cür yumurta hüceyrə hazırlayır. Orada cinsiyyət xromosomu X-dir. Kişi iki cür spermatozoid hazırlayır. Birində X xromosomu olur, birində Y olur. Əgər kişinin X xromosomlu spermatozoidi qadının yumurtası ilə birləşsə, XX dünyaya gələcək uşaq olacaq qız. Əgər Y xromosomlu spermatozoidlə yumurta mayalansa, dünyaya gələcək uşaq olacaq oğlan. Ona görə də hər kəs, hansı kişi oğlan istəyirsə, Y xromosomlu spermatozoid göndərməlidir. Burada qadının heç bir rolu yoxdur. Ta qədimdən oğul doğan qadınlara çox hörmət eləyiblər kişilər. Amma qızı olanlara isə barmaq arası baxıblar. Hətta ərəblərdə bir hətta, tayfa var idi. Bəli. Uşaqları doğulanı diri-diri bastırırdılar. Diri-diri bastırırdılar. Tayfaya xərəl gətirər. Diri-diri bastırırdılar. Mən demirəm ki, uşaqlar mariflənsinlər, mən deyirəm ki, elmlənsinlər. Bunun üçün paraqraf var orta məktəbdə. Bunu mütləq bilmək lazımdır. Və sabah süni şəkildə abortlara getmək, ailədə oğlan olsun, qız olsun, bunlar lazımdır. Neçə evlad istəyirsən, istə. Allah nə verər, odur. Mən bunu əlavə eləmək istəyirdim və hər bir ailəyə də dünyaya gələcək uşağın cinsindən asılı olmayaraq uzun ömür arzulayıram. Elə oğullar var, elə qızlar var ki, oğullardan da artıqdılar. Oğuldan da, deyir oğul düşmən çəpəridir, sabah müharibəyə oğlan göndərə bilək. Yəni bunun fərqini olmadan, fərqinə varmadan evladı sevmək, sağlam və düzgün tərbiyə eləmək lazımdır. Xanımlar elə qadınlar da olub, siz demişkən, yəni heç də bəylərdən geri qalmayıb. Yəni, var, var, belə qadınlar da o qədər, demək olar, tayfanı, böyük bir qüvvəni, ordunu idarə edən xanımlar olub. Bəli, bəli. Bunları əslə çox misal gətirə bilərik. Müşabələr,
bəli, pərilər. Pərilər, bəli. İlk Azərbaycan Azərbaycanda diplomat qadın Sara Xatun. Sara Xatun, maşallah, bəli. Bizim elə qadınlarımız uzun var ki, Həsənin anası. Kifayət qədər, bəli, Uzun Həsənin anası, kifayət qədər nümunə göstərmək olar. Yəni, xanımlarımız birbaşa idarə etməkdə nisbətən ikinci plana düşsələr də, əslində xanımlar idarə edir. Çünkü hər bir kişinin arxasında bir ağıllı qadın dayanır. Bir kişi evin bir başıdır, qadın olaraq da haraqırlara ev ora gedər. Dolayı yoldan demək olar ki, bütün dünyanı xanımlar idarə edir. Çünki onları idarə edən bəylərin arxasında yeni ağıllı qadın dayanır. Və bir əlavəm vardı, bayaqlarım bir şey demək istəyirdim. Dediniz ki, bu şimdi mayalanmanı niyə görə bəzən istəyirlər, bəzən dəstəklənmirlər. Bəzən belə bir fikir də var. Bəlkə də həkimimiz yeniliklərdən xəbərdardır. Mən xəbərdar deyiləm. İlk yaranmış süni mayalanmadan yaranmış uşaq deyirlər hələ ki evlad sahibi olmayıb. Ona görə də bu evlad süni mayalanma ilə evlad dünyaya gətirən valideynlər bir qədər mentalitet baxımından düşünürlər ki, mən bugün evlad sahibi oldum və gələcək uşağımı gələcəkdə evladdan məhrum etməyim. Yəni, aha, hələ fakt olaraq öz təsdiqini tapmayıb ki, süni mayalanma ilə dünyaya gələn uşaqlar özləri normal yolla evlat dünyaya gətirə biləcəklər ya yox. Bundan əvvəl olan, bəli, olmayıb. Bəli, ona görə də bu, bu söz, bu söhbət də narahat edir bəzən. Süni mayalanmaya hər iki tərəf yalnız bu şərtlərə görə razı olmurlar bəzən. Aha. Demək, həkim sual altındadır. Yəni, bilinmir, doğulacaq qız övladı olsun, oğul övladı olsun. Yəni, ailə quran zaman, münasibətdə olduğu zaman övlad olub-olmayacağı, yəni bilinmir, genetik faktor olaraq. Hələlik, bəli, genetik cəhət, ümumiyyətlə, bütün xəstəliklərin əsasında, bütün hadisələrin əsasında genetika durduğuna görə, ona görə də burada haradasa bir əsası var. İndi onu gələcək nəsillər göstərər, hələ bu illər uzunu olduğuna görə hər həkim müşahidələr, haqqında bilək. Müşahidələr son sözü deməyə. Ürəyinizi narahat eləyən, ondan sonra hər hansı bir deyə bilmədiyiniz fikriniz varsa sözü verirəm sizə, qısaca olaraq sizinlə sağollaşacaq. Amma mən sizə dərin təşəkkürümü bildirirəm. Bugün deyək ki, xanımlardan söhbət düşmüşkən, mən təkəm xanımlar, yenə də xanımlar idarə etməni öz əllərini alıb. Buyurun, son fikirlərinizi eşidək, sağollaşaq sizinlə. Bizi izləyənlərə nə demək istəyirsiniz? Klonlaşmanı qoyduq qırağa, bunun cəzası var. Təbii ki, sağlam həyat arzulayaq, xoşbəxtlik arzulayaq. Bilirsiniz, mən insanlara nə arzulayıram? Bugün sevgililər günüdür. Bəli, bugün sevgililər günüdür. Hər kəsin ürəyinə sevgi arzulayıram. Yox, yox, mən bayaq axı çıxış elədim. Verişin öncəsində ki, sevgililər günü deyil. Biz gərək televiziyaya işlərdik. Bax, bu hasarın o sayında siz dayanmışsınız. Axı, mən həqiqətən agresivləşdim. Özümdən asıl olmayaq, tamaşaçılar üzrünə hesab etsin, elə sizdə. Çünki 14 fevral bizə məxsus deyil. Valentin günüdür. Romalılar və Romaya yaxın olan ölkələr onun dərdini çəksin. Bizə lazımdır 30 iyun, İlham və Fərizəmiz. Bəli. O neynədir? Bayaq da mən söylədim ki, torpağımız üçün, xalqımız üçün özü güllə qarşısına verən insanlardır. Onları biz anmalıyıq, onları biz yada salmalıyıq. Ona görə 14 fevral qoyduq qırağa, amma 14 fevraldan danışmaq lazımdır. Ona görə 1956-cı ilin məhz bu günü televiziya yaranıb. Azərbaycanımızın dövlət kanalı yaranıb, ATV yaranıb. Bugün bizim günümüzdür. Media işçilərini təbrik edə bilərsiniz. Söz sizdə. Mən media işçilərini təbrik edirəm. Hamınızı təbrik edirəm. Necə təvazökaram. Amma sizə bir sual vermək istəyirəm. Bugün bizim bura gəlməyimizdən siz doğrudan məmnunsuz? Həddindən artıq. Bunu sözlə deyə biləcək qədər deyil. Yəni, ifadə edə bilmərəm. Həqiqətən. Əgər doğrudan siz məmnunsunuzsa, onda biz sizə bir hədiyə eləmiş oluruq. Çox sağ olun. Televiziyada biz sizə hədiyə eləmiş oluruq. Allah sizə razı olsun, çox sağ olun, minnətdarım sizə. Və tamaşaçılarımıza söyləyək ki, biz sağlamlıq bölümündə süni mayalanmadan və klonlaşdırmadan danışdıq. Hər tərəfli bacardığımız qədər buna aydınlıq gətirdik. Qonaqlarımız isə mama ginekoloq Gülnar Cəfərova, biologiya müəlliməsi Reyhan Xəlilova və psixoloq İlahə Güləhmədova. Dərin təşəkkürlərimizi bildirir. Efirimiz isə davam edir. Nə ilə? Oradan, buradanla.